bərabərsizliklərlə bağlı belə bir maraqlı suala baxaq. Bu bərabərsizliyin natural həlləri cəmini tapıb deyir. Bunu həll etmək üçün biz bilirik modul həmişə müsbətdir. Müsbəti nəyə vuranda mənfi eləyər? Təbii ki, mənfiyə. Belə çıxır ki, x -8 mənfidir. Və bundan əlavə olaraq biz burada modulda x-i sıfırdan fərqli götürməliyik. Modulda x sıfır olmaz. Əgər modulda x sıfır olsa, sıfırı nəyəsə vursa sıfır eləyəcək və sıfır sıfırdan böyük olmaz. Ona görə də x sıfır olmamalıdır. Və ona görə də biz buradan bunu da həll etsək, -8-i bərabərsizliyin digər tərəfindən aşağı eləyəcək -8. Bu bərabərsizliyin həllini ədəd oxunda təsvir etsək, bura 8-dir, 8 almır, 0 almır, 8-dən kiçiklər, lakin burada bir dənə 0 almayacaq. Deməli, bu bərabərsizliyin həlli mənfi sonsuzluqdan 0-a kimi birləşmə 0,8. Təbii ki, burada da yerləşən natural ədədlər 1-dir, 2-dir, 3-dür, 4-dür, 5-dir, 6-dır, 7-dir, 8 daxil deyil. Bunların da cəmini tapmaq üçün biz bunları toplasaq, təbii ki, cavabı tapa bilərik. 3, 6, 10, 15, 21, 28. Doğru cavab 28.